Bugün bəstəkar müğənni, əməkdar artist Ünzalə Ağayeva, İtaliya və Fransanın tanınmış müğənnisi Kelly Joyce ilə birgə Bakı 2015 ilki Avropa oyunlarına həsr olunan Baku Smiles, Bakının üzü gülür musiqi layihəsini təqdim edib. Kelly Joyce ilə duet şəklində ifa olunan mahnı Ünzalə Ağayevanın şəxsi təşəbbüsü ilə yaranıb. Onun sözlərinə görə Kelly ilə bir müddət öncə tanış olub. İlk Avropa oyunlarına həsr olunan mahnını məhz Avropalı ifaçı ilə oxumağa qərar verib. Söhbət Avropa oyunlarından gedirsən, sən də əsl Avropalısan. Bir Azərbaycana baxışın, marağın, bu kimi hissləri gəl bir mahnıda birləşdirək və çox təmənnasız şəkildə bunu qəbul etdi, sevərək bunu qəbul etdi. Kelly Joyce Azərbaycana tez-tez gəlsə də ilk dəfədir Azərbaycanlı müğənni ilə duet ifa edir. Müğənni ilk Avropa oyunlarına həsr olunan mahnını oxuduğu üçün çox xoşbəxt olduğunu söylədi. O mahnının bir bəndini də Azərbaycan dilində oxuyub. Mənim Bakımın üzü güllür, sədan mənlinin ürtü küllür bizə yarışlara, dostlar gələr, üzü günəşə din yollar, uça zirvələr dizi yollar, hədəfimiz gələbələr. Bakı 2015 Avropa Oyunları Əməliyyat Komitəsinin korporativ direktoru Elçin Səfərovun sözlərinə görə, Əməliyyat Komitəsinin məqsədi ilk Avropa Oyunlarını təkcə idman deyil, həm də dostluq və mədəni inteqrasiya bayramı kimi qeyd olmasıdır və komitə bu yöndə olan bütün tədbirlərin dəstəkçisi kimi çıxış edir. Bakının Üzü Güllər mahnısının klip çəkilişləri Bakıda gerçəkləşdirilib, klip yaxın günlərdə təqdim olunacaq. Qeyd edək ki, mahnının Azərbaycan dilində sözləri İsmail Dadaşov, musiqisi Ünzalə Ağayeva, aranjman Emin Kərimiyə məxsusdur. Mahnının sözlərini ingilis dilinə Zəhra Bədəlbəli çevirib. Layihənin prodüseri Just Imagine şirkəti təşkilatı dəstək Bakı Avropa Oyunları Əməliyyat Komitəsidir. Xanım Nağayev, Elmi Laçınov, Şakir Qurbanov, Azərtac.